Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Studiyada Günel Bəhram qızıdır. Yeni ildə Azad Azərbaycanın iqtisadi zonasında xoş gördük. Hər birinizi hörmətli tamaşaçılar, geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacağıq. Həftənin iqtisadi mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Sökülən binalar, bitməyən narazılıqlar. Tikinti şirkəti ilə razılaşmayan vətəndaşlar nə etməlidir? İri dövlət müəssisələri özəlləşdirilir. Kimlər və necə səhm sahibi ola bilər? Bölgələrdəki otellərə vergi güzəşti verilib. Bu güzəşti turistlər qiymətlərdə hiss edəcəyimi birazdan. Bu ildən vergilərlə bağlı bir sıra yeniliklər qüvvəyə minib, bəzi hallarda ödəniş yalnız nağdsız olmalıdır. Eləcə də aksiz dərəcələrində də dəyişikliklər var. Valyuta mübadiləsinə dair yeni tələblər də müəyyən olunub. Bütün bunlar və digər önəmli dəyişikliklər barədə qısaca iqtisadi gündəm blokunda. Artıq pərakəndə malların satışı ilə bağlı nəzarət kassa aparatının çeki üzrə 4000 manatdan, eləcə də tibbi xidmətlər üzrə bir əməliyyat çərçivəsində 500 manatdan artıq olan ödənişlər yalnız nağdsız qaydada həyata keçiriləcək. Bununla bağlı nağdsız hesablaşmalar haqqında qanuna edilmiş dəyişiklik yenildən qüvvəyə minib. Tütün məmulatları və spirtli içkilərə görə aksiz dərəcəsi artırılıb. Belə ki, nazik siqarların 1000 ədədi üçün aksiz dərəcəsi 43 manatdan 45,5 manata, siqaretlərin hər 1000 ədədi üçün 38,5 manatdan 45,5 manata yüksəldilib. Bir dəfəlik istifadə üçün elektron siqaret, qəlyan və onların əvəz edicilərinin hər 1 ədədi üçün aksiz vergisi isə 25 qəpikdən 2 manata qaldırılıb. Spirtli içkilərin hər litrinə görə aksiz dərəcəsi 4 manatdan 4,8 manata qədər artırılıb. Valyuta mübadiləsi məntəqələrinə minimum kapital tələbi qoyulub. Bakıda mübadilə məntəqəsi açmaq üçün ən azı 600 min manat, hər əlavə obyektə görə 300 min manat kapital lazımdır. Abşeron, Sumqayıt və Gəncədə bu tələb 450 min manat, hər əlavə obyektə görə 150 min manatdır. Digər bölgələrdə daha aşağı kapital tələb olunur. Mərkəzi Bank hazırda fəaliyyət göstərən 5 valyuta mübadiləsi məntəqəsinə yeni tələbin yerinə yetirilməsi üçün 6 ay müddət verib. Fevralın 1-dən avtomobillərin texniki baxışdan keçirilməsi zamanı utilizasiya haqqının ödənilməsi də tələb olunacaq. Utilizasiya haqqını yalnız bank, poçt, plastik kart, elektron ödəmə sistemləri və ya internet vasitəsilə ödənilməsi təmin olunmalıdır. Əks halda maşın texniki baxışdan keçirilməyəcək. Sökülən binalar, bitməyən narazılıqlar. Tikinti şirkəti ilə razılaşmayan vətəndaşlar nə etməlidir? Birazdan. Regional Yeni ilin ilk günündən otel sahiblərinə vergi güzəşti verilib. Bakı, Sumqayıt, Xırdalan və Abşeron istisna olmaqla digər yerlərdə fəaliyyət göstərən mehmanxana, otel və sanatoriyalarda əmlak vergisi 3 il müddətinə 75% azaldılıb. Dövlət vergi xidmətindən bildirilib ki, regional turizmin gəlirləri əsas etibarilə mövsümü fəaliyyət üzrə formalaşır və digər vaxtlarda bu sektor üzrə gəlirlər kəskin azalır. Turizm sektorunda isə binaların dəyəri kifayət qədər böyük olur. Bu səbəbdən əmlak vergisi sabit xərc olmaqla mövsümü fəaliyyət göstərən biznes üzərində əhəmiyyətli vergi yükü yaradır. Bəs vergi məcəlləsinə edilən bu dəyişiklik qiymətlərə təsir göstərə bilərmi? İqtisadçı Fuad İbrahimovun fikrincə, bu qərar mehmanxanaların xərclərini azaldacaq. Amma qiymətlərin aşağı enməsini gözləməyə dəyməz, çünki bölgələrdə əsasən bahalı otellər fəaliyyət göstərir. Bu baxımdan ilk növbədə bölgələrdə 2, 3 və aşağı sayılı, daha aşağı sayılı ulduzlu və yaxud bu qəbildən olan amma istirahət məkanları funksiyasını daşıyan ərazilər, obyektlər tikilib istifadəyə verilməlidir ki, bu da öz növbəsində qiymət əmələ gəlmə prosesində əhaliyə ilk növbədə Azərbaycandakı yaşayan vətəndaşlarımıza qiymətdə kifayət qədər ucuz olsun.
Oteller ve Restoranlar Assosiasiyasının İdarə Heyətinin sədri Samir Dübəndi də hesab edir ki, yeni qərar əsasən çoxlu əmlakı olan iri müəssisələrə sərf edir. Bu qərar onların vergi yükünü azaldacaq, amma istirahət üçün bölgələrə üz tutan turistlər əsasən kiçik otel və ya qonaq evlərində gecələməyə üstünlük verirlər. Regional səviyyədə biz kiçik orta biznesində bu segmentdə, yəni otelçilik, yerləşmə vasitələri segmentində artırılması üzərində işləməliyik. Yəni bugün görürük ki, hətta bəzi hallarda qiymətlərdən qileylənirik ki, regional səviyyədə otellərin qiyməti bahadır. Məvaciblərimizə, qazanclarımıza, bütün sosial təbəqələrimiz üçün uyğun olan qiymətlər görmürük regionlardakı istirahətimizi, quraq və s. Mən düşünürəm ki, bunun elə səbəbi hardasa bundadır ki, bizim kiçik və orta biznes subyektlərimiz daha çox olsa, bu sahədə rəqabət artacaq və təbii ki, qiymətlər bu halda aşağı düşürlər. Ekspertlər deyirlər ki, bölgələrə turist axınına mane olan digər səbəb müasir yol nəqliyyat xidmətinin olmamasıdır. Məsələn, dünyada turistlər səyahət zamanı əsasən sürət qatarlarını, həmçinin çox ucuz qiymətə olan daxili aviareyslərə üstünlük verirlər. Çünki uzaq məsafəyə avtomobillə getmək onlara yorucu gəlir. Azərbaycanda isə bu sahədə bəzi problemlər var. Misal üçün, qərb ölkələrindən müqayisədə dəmir yolunun şahələnməsi və yaxud hava limanlarının işləməməsi. Baxmayaraq ki, bölgələrdə kifayət qədər bizim beynəlxalq statuslu hava limanlarımız var, amma bugünlərin bu çalışmır. Düşünürəm ki, turizm sektoru ilk növbədə bu istiqamətdə təkmilləşmə işlərini aparmalıdırlar. Hazırda Azərbaycanın əksər turizm rayonlarında dəmir yolları mövcuddur. Ekspertlərin sözlərinə görə, həmin dəmir yollarının bazasında sürət qatar infrastrukturunun genişləndirilməsi o bölgələrə daha çox turist cəlb edə bilər. Dəmir yolu nəqliyyatı az büdcəli turistlərə həm də qiymət baxımından sərfəlidir. Ülviyə Sabirqızı, Suada Quliyeva, Yunis Əhmədli, Vəfa Şəhlayı, İqtisadi Zona. Son vaxtlar köhnə, istismar müddəti... Evimi sökürlər, amma əvəzində çox az pul verirlər. Mərkəzdə yaşadığım halda tikinti şirkəti mənə kənarda ev təklif edir. Bakıda evləri sökülən insanlardan belə şikayətlərə tez-tez rast gəlinir. Əksər sakinlər onlara verilən evin ərazisindən və ya ödənilən kompensasiyadan narazıdırlar. Bəs təklif edilən şərtlə razı olmayanların hüquqları necə qorunur? Hansı halda binanın mütləq sökülməsi tələb edilir? Əmlak məsələləri üzrə ekspert Elnur Fərzəliyev paytaxtda söküntü işlərinə Nazirlər Kabinetinin 2016-cı ildə imzalanan qərarı ilə başlandığını bildirir. Hazırki qanunvericiliyə əsasən tikinti şirkətləri əgər hər hansısa bir çox mənzili binaları sökürlərsə, mütləq şəkildə həmin çox mənzili yaşayış binaları qəzalı vəziyyətdə olmalıdır və onların qəzalı olduğunu sübut edən aidiyyəti qurumlar tərəfindən, yəni Fövqəladə Hallar Nazirliyi tərəfindən rəy olunmalıdır. Vətəndaşlarla tikinti şirkətləri arasında qısa müddətli razılıq əldə olunmalıdır. Yəni ərazi qəzalıdırsa, vətəndaşlar özləri şərait yaratmalıdırlar ki, həmin binalar sökülsün və yeni tikili binalar əvəzlənsin. Hazırda pilot layihə kimi binalar və fərdi evlərin söküntüsü zamanı əhaliyə yeni tikiləcək binalardan mənzillər və ya kompensasiya təklif olunur. Lakin bəzən tikinti şirkətləri qanuna əməl etmir. Məsələn, mərkəzdə yaşayanlara şəhərdən kənarda ev və ya bazar dəyərindən aşağı məbləğdə pul təklif edir. Bu da insanların etirazına səbəb olur. Hətta bəziləri evindən çıxmaqdan imtina edir. Ekspertlər tikinti şirkətlərinin bu addımını qanunsuz hesab edir. Vətəndaşa mütləq yaşadığı ərazidə və ya sökülən köhnə evin yerində inşa edilən yeni çox mərtəbəli binada mənzil yaxud da bazar dəyərində pul verilməlidir. Vətəndaşın ümumi mənzilindən minimum 20%-dən daha artıq ümumi sahəsi olan tam təmirli yeni tikili binalardan mənzillər verilir ki, bu mənzillərin bazar dəyəri vətəndaşların köhnə mənzillərindən demək olar ki, 2 dəfəyə qədər daha dəyərlidir. Bundan əlavə vətəndaşları köz xərcləri və binalar tikilib tam təhvil verilən günə qədər kirayə pulları ödənilir. Əgər hər hansısa bir binanın qəzalı olması ilə bağlı aidiyyəti qurumlar rəy veribsə və sakinlərin böyük əksəriyyətə çıxıb birinci sakin çıxmırsa, təbii ki, bu halda bütün məsuliyyət çıxmayan sakinlər üzərində olur.
Bir sıra ərazilər də var ki, orada dövlət sifarişi ilə layihələr həyata keçirilir. Yəni, köhnə yaşayış binaları sökülür, yerində yollar çəkilir, dağ mədən sənayesi müdafiə və ya digər dövlət əhəmiyyətli obyektlər inşa edilir. Bu halda sakinlər oradan köçürülür. Əvəzində onlara bazar dəyərinə uyğun kompensasiya ödənilir ki, başqa yerdə özlərinə ev ala bilsinlər. Ancaq bəziləri bu təzminatın məbləğindən narazı qalır. Hüquqşünaslar isə deyirlər ki, vətəndaşın mülkiyyət hüququ toxunulmazdır. Məhkəmənin qətnaməsi olmadan heç kim evindən məcburi çıxarıla bilməz. Amma hər bir kəs yaşadığı evin hansı məqsədlə söküldüyünü dəqiqləşdirib, ona uyğun addım atmalıdır. Vətəndaşlar bilməlidirlər ki, hər bir halda söküntü işlərinin aparılanda araşdırılmalıdır ki, bu dövlət ehtiyacları üçün alınır, yoxsa hər hansı sahibkar tərəfindən bir biznes məqsədi ilə həmin əmlak əldə edilir. Burada dövlət ehtiyacları üçün alındığı zaman təbii ki, müəyyən məcburiyyət tədbirləri var, lakin burada da ədalətli kompensasiyanın ödənilməsindən söhbət gedir. Yəni, bir tərəfli qaydada kompensasiya məbləğinin ödənilməsinə heç bir halda yol verilmir. Tərəflər qarşılıqlı razılaşma əsasında etməlidirlər bunu. Yalnız razılıq əldə olunduqdan sonra söküntü prosesinə başlanıla bilər. Əks halda vətəndaş əmlakından, mülkiyyətindən məhrum edilə bilməz. Vəkillər kollegiyasının üzvü Roman Qaraşovun sözlərinə görə mülkiyyət hüququnun pozulması ilə bağlı məhkəmələrdə kifayət qədər işlər var. Sakinlərlə tikinti şirkətləri arasında mənzilin dəyəri ilə bağlı məhkəmə çəkişmələri illərdir davam edir. Vəkil vətəndaşlara tövsiyə edir ki, israrlı olsunlar və qanunvericiliyin verdiyi bütün imkanlardan istifadə edərək mülkiyyət hüquqlarını bərpa etsinlər. Ülviyyə Sabir qızı Samir Gülməmmədov, Samir Qaragözov, Vəfa Şəhlayı, İqtisadi Zona. Mərkəzi Bank 2024-cü ildə ölkədə real iqtisadi artım tempinin 3-3,5% civarında olmasını gözləyir. Bu barədə qurumun 2024-cü il üçün pul siyasətinin əsas istiqamətləri barədə bəyanatında bildirilir. Qeyri neft-qaz sektorunda 5-5,5% civarında iqtisadi artım proqnoz olunur. Bu il ərzində illik inflyasiyanın 5-5,5% civarında olacağı gözlənilir. İri dövlət müəssisələri özəlləşdirilir. Kimlər və necə səhm sahibi ola bilər? Birazdan. İqtisadi zonada hörmətli tamaşaçılar, yeni başlayan 2024-cü ildə Azərbaycan iqtisadiyyatından bir çox gözləntilər var. İlk növbədə təbii ki, hədəf işğaldan azad olunan Qarabağ və Şərqi Zəngəzurun yenidən qurulması, burada əhalinin məskunlaşması, eləcə də iş yerlərinin yaradılmasıdır. Bununla yanaşı ölkə iqtisadiyyatının ümumi inkişafı, bunun sayəsində əhalinin sosial vəziyyətinin daha da yaxşılaşdırılması, maaş və pensiyaların artımı prioritetlər sırasındadır. Mövzula bağlı suallarımızı iqtisadçı ekspert Xalid Kərimliyə ünvanlayacaq. Axşamınız xeyirli olsun. Xalid, mən xoş gəlmişsiniz. Hər vaxtınız xeyirli olsun. Mən də sizi və tamaşaçılarımızı salamlayıram. Xoş gördük bir daha. Xalid müəllim, yəqin ki, 2023-cü ili ölkəmiz üçün iqtisadi baxımdan uğurlu il hesab etmək olar. Baxmayaraq ki, bütün dünyada və qonşularımızda vəziyyət elə də ürək açan və sabit deyildi. Necə hesab edirsiniz? Azərbaycan iqtisadiyyatı ötən ili necə başa vurdu? 2023-cü il Azərbaycanın ümumiyyətlə yaxın tarixində, ən yeni tarixində ən uğurlu illərdən biri oldu. Xüsusən nəzərə alsaq ki, son 30 ildə ilk dəfə olaraq suverenliyimizi tam bərpa elədik və Azərbaycanın iqtisadi ərazisi üzərində tam olaraq dövlətimiz öz hakimiyyətini qurdu. Eyni zamanda da iqtisadiyyatımızda bir qədər həm struktur dəyişikliklərini biz müşahidə elədik. Artıq belə deyək 2015-ci illərdən başlayaraq iqtisadiyyatın strukturunda neft sektorunun öz yerini qeyri neft sektoruna ötürmə prosesini şahid elədik. İqtisadi artım 1%-in altında olsa da qeyd elədiyim kimi qeyri neft sektorunun artımı və neft sektorunun azalması fonunda baş verdi ki, bu da proqnozlaşdırılan idi. Artıq müəyyən müddətdir ki, biz gözləyirik ki, qeyri neft sektoru tədricən iqtisadiyyatda daha aparıcı rol alsın. Eyni zamanda da Qarabağın və Şərqi Zəngəzurun bərpası istiqamətində ötən il əvvəlki illərdə başlanmış sürətli işlər davam etdi. Bir neçə belə deyək, kəndin bünövrəsi qoyuldu, elektrik stansiyalarının açılışını müşahidə elədik. İlk dəfə olaraq uzun müddətdən sonra Azərbaycanda qeyri, belə deyək, ənənəvi olmayan enerji sektorunda bir nailiyyət müşahidə elədik. Birləşmiş Ərəb Əmirliklərinin Master şirkəti ilə olan birgə layihə günəş panellərinin istifadəyə verilməsi layihəsinə 230 meqavatlıq bir enerji layihəsinin icrasını müşahidə elədik və eyni zamanda da 1 gigavatlıq bir müqavilə imzalandı həmin şirkətlə. Təsadüfü deyil ki, ilin sonunda ən yaxşı xəbərlərdən də biri oldu ki, 2024-cü ilin sonuna dünya, belə deyək, ekoloji layihəsi olan
COP29 Azərbaycanda keçiriləcək. Azərbaycanda keçirilməsinin də həm ölkənin nüfuzunun artması ilə bağlı nəticələrindədir, həm də eyni zamanda da elə qeyd elədiyimiz o yaşıl enerji sahəsində ölkənin aktiv rol almasının nəticəsi idi. Xəlil müəllim, siz çıxışınızda da qeyd etdiniz ki, 2022-ci ilə müqayisədə 2023-cü ildə inflyasiyanın həddində azalma müşahidə olundu və ilin sonlarına dolu bu ümumiyyətlə səngiməyə başladı. Necə hesab edirsiniz, 2024-cü ildə dünyada bahalaşma hansı səviyyədə, hansı vəziyyətdə olacaq və biz bunu Azərbaycanda necə hiss edəcəyik? Azərbaycanda Mərkəzi Bankın dekabr ayında, 2023-cü dekabr ayında növbəti il üçün inflyasiya gözləntiləri hesabatı açıqlandı. Mərkəzi Bankın proqnozlarına görə növbəti il üçün inflyasiya ölkədə 5-5.5% arası dəyişəcək. Yəni təqribən 5.3%-lik bir inflyasiya gözləntiləri var. Bunun əsaslandırması da var. Niyə bu cür gözlənti var? Növbəti 2024-cü il üçün manatın dollar pariteti müəyyənləşdirilib, artıq bilirsiniz bir neçə ildir. Bu siyasətin davam edəcəyi gözlənilir. Yəni manatın, düzdür, Mərkəzi Bank bunu hədəf kimi müəyyənləşdirməyib, amma ümumiyyətlə bütün planları, işləri, gözləntiləri, xüsusən də tədiyə balansının profisitli olması, bu il üçün enerji qiymətlərinin yüksək olacağını proqnozlaşdırılması və digər bu məqamlar manatın məzənnəsində 2024-cü ildə dollara nisbətdə stabil qalacağını proqnozlaşdırmağa imkan verir. Və bu çərçivədə həm manatın nominal effektiv məzənnəsinin yüksəlməsi, həm də eyni zamanda dünyada bu ərzaq qiymətlərinin biz 2023-cü ildə enməsini müşahidə elədik və bu daha yaxşı əlverişli belə deyək, ərzaq qiymətləri və növbəti il üçün Dünya Bankının proqnozlarına görə qeyri-enerji əmtəə qiymətlərində də yüksək artım müşahidə edilməyəcək. Bu kontekstdə, bu mülahizələr çərçivəsində növbəti il üçün iqtisadiyyatda 2023-cü ildən təqribən 2 dəfəyə yaxın daha az inflyasiya olacağı gözlənilir. Bu Mərkəzi Bankın 2-6%-lik artıq hədəf inflyasiya intervalına uyğun bir vəziyyət formalaşacaq. Burada bir məsələ var da, biz inflyasiyanın aşağı düşməsindən danışanda qiymətlərin ucuzlaşmasından danışmırıq, sadəcə qiymətin artım tempinin aşağı olmasından danışırıq. Bunu dinləyən tamaşaçılarımız bir qədər bu məlumatları düzgün belə deyək, qəbul etməsini xahiş eləyərdi. Çünki məsələ ondan ibarətdir ki, inflyasiya zaten qiymət səviyyəsinin artmasıdır. İnflyasiyanın aşağı düşməsi odur ki, qiymət səviyyəsi daha aşağı sürətlə artacaq. Xəlil müəllim, çıxışınızda qeyd elədiniz, elə indi tədarük olunan əsas məhsullar dünyada deyək ki, burada qeyd etmək olar xüsusilə nefti, dünyada ərzağın qiyməti, budanın qiyməti və tədarükündə 2024-cü ildə gözləntilər nədir? Nəzərə alsaq ki, dünyada vəziyyət stabilləşməyib hələ ki. Dünya Ərzaq Təşkilatının bir ərzaq qiymətləri indeksi var. Hər ay buraxılır, hər ay bu məlumatlar bizə təqdim edilir. 2023-cü ildə bütövlükdə il ərzində qiymətlərin aşağı düşməsi oldu. Təqribən 10.5% dünya miqyasında ərzaq əmtələrinin qiyməti aşağı düşdü. 2022-ci ilin ən yüksək vaxtı mart-aprel aylarında olub bu indeksin. Həmin o ən yüksək dövrlə müqayisədə 30%-ə qədər bu ucuzlaşma var. Yəni o dəhşətli qiymət artımı mərhələsini biz keçmişik. Amma digər məqamda məsələlər var ki, burada təkcə biz iqtisadçılar ancaq iqtisadi məsələləri nəzərə alıb proqnoz verəndə görsən yanlışlıqlar olur. Çünki bax, elementar bir-iki həftə bundan qabaq Qırmızı dənizdə müşahidə olunan o Hutsu qrupbasının gəmlərə hücumu yaxın şərqdə olan gərginlik fonunda ortaya çıxan məqamları biz belə deyək də, bir ay bundan öncə proqnozlaşdırmaqda çətinlik çəkə bilərdik. Bir aydan sonra nə olacaq onu da belə deyək. Biz ancaq iqtisadi mülahizələrə əsaslandırırıq. Proqnozlar yanlış ola bilər. Amma ümumiyyətlə, növbəti il üçün ölkəmiz üçün ən yaxşı xəbər ondan ibarətdir ki, neft qiymətlərinin yüksək olacağı gözlənilir. Bu, bizim bilirsiniz ki, neft-qaz gəlirləri ölkəmizin iqrazında hələ də mühüm əhəmiyyət kəsb edir. Eyni zamanda da inflyasiya idxal amilləri aşağı düşəcək. Ancaq eyni zamanda burada digər bir məqam var. Bizim o ticari partnyorlarda olan inflyasiyada zaman-zaman bizə təsir göstərir. Qonşu ölkələrin, Türkiyədə, Rusiyada baş verən proseslərin istiqaməti də Azərbaycanda inflyasiya proseslərinə xüsusən təsir edən məsələdir. Aydındır. Xəlil müəllim, vətəndaşların ən çox marağında olan bir məsələ ilin əvvəlində əsas gözlənti maaş və pensiyalarla bağlı olur. Bu məsələyə də bir aydınlıq gətirməyinizi xahiş edirik. Gözləntilər nədir, nə qədər artım olması proqnoz olunur? Pensiya məsələsi belədir ki, bu dövlətin özünün tam nəzarət elədiyi bir mexanizmdir və bunun üçün də bir avtomatlaşdırılmış sistem ortaya qoyub. Azərbaycanda pensionerlərin pensiyası bizim işləyən insanların, muzlu işləyən insanların orta aylıq əmək haqqısının
artım faizine indeksasiya edilib. En son statistika ondan ibarət idi ki, 11,2%'lik 2023-cü ildə işləyən insanların əmək haqqısı artmışdı. Dəqiq rəqəmi yanvarın ortaları biləcək, yəqin ki bir 10 gün ərzində məlumat elan ediləcək, artıq indeksasiya rəqəmi müəyyənləşəcək. Amma təqribən bu 11% ətrafında bir rəqəm olacaq. Bu o deməkdir ki, Azərbaycanda büdcədən pensiya alan, bu bütün pensiya növlərinə şamil edilir. Qulluq fəaliyyətinə görə pensiyaya çıxmış və yaxud da yaşa görə çıxmış, bütün hamıya aid məsələdir bu. Pensiya alan bütün şəxslərin pensiyası yanvarın 1-dən etibarən 11% artırılacaq. Amma burada pensiyaçılarımız məsələ həssasdır. Nəzərə almaq lazımdır ki, bu yanvarın ortasında müəyyənləşəcəyinə görə hesablamalar və ödənişlər yanvarın artımı da adətən fevral ayındakı artımla birgə verilir. Yəni o alma prosesi fevral ayının artımının üzərinə gəlib ödənilir, amma yanvarın birindən hesablanır. Bu bizi maraqlandıran digər bir məsələ işləyən şəxslərin pensiya kapitalının indeksasiyasıdır ki, o da avtomatlaşdırılmış bir mexanizm ilə sürüb hökumət bu il 2023-cü ildə müşahidə edilən təqribən 9,4% bir inflyasiya var. O qədər hamımızın pensiya kapitalı indeksləşdiriləcək. Yəni biz əmək haqqımızdan pensiya ödənişləri edirik, orada toplanır. Bizim gələcəkdə pensiya alışımıza təsir eləyəcək və onun inflyasiya da yeməməsi üçün hökumət bu inflyasiyanın faizi qədər onu indeksləşdirir. İkinci məsələ bu da inflyasiya həcmi qədər artırılacaq. Bəli. Üçüncü məqam yaşayış minimumun artırılmasıdır ki, 246 manatdan 270 manata artırılıb təqribən. O da inflyasiya qədər artırılıb. Bunun təsiri nə olacaq? Bizə bizim hər birimizin əmək haqqısından vergi hesablanarkən vergi tutularkən yaşayış minimumu çıxıb qalan hissəsindən vergi tutulur. Yaşayış minimumunun artırılması hətta belə deyək də bu yaşayış minimumu almayan, bundan faydalanmayan şəxslərə də, yəni işləyən şəxslərin də əmək haqqısından daha az vergi tutmasına gətirib çıxaracaq. Yəni 234 manat artmır bu yaşayış minimumu. O qədər daha belə deyək də çox vergi üzəşi tətbiq olunacaq. Bizə işləyən şəxslərə təsiri budur. Əmək haqqımız faktiki olaraq o həcmdə artmış olacaq, 10-14% qədər. Daha az vergi ödəmiş olacaq. Yaşayış minimumunun artmasının digər bir təsiri ünvanlı sosial yardım alan şəxslərin ünvanlı sosial yardımın həcminin müəyyənləşdirilməsi zamanı artıq 246 manatdan yox, 270 manatdan hesablanacaq. Bu da imkan verəcək ki, həmin şəxslərin gəlirləri artmış olsun. Əmək haqqıların birbaşa əmək haqqıların özünə gələndə hərbiçilərin əmək haqqının artırılması ilə bağlı noyabr ayında əmr verildi və yanvarın 1-dən onların hamısının əmək haqqısı 20% ortalama artırılır. Bəzi qruplarda daha çox idi. Xüsusi təyinatlı hərbi qüvvələrdə bu rəqəmlər daha böyükdür. Hələlik belə deyək, şirkətlər təbii ki öz əmək haqqlarının artırılmasında hansısa bir dövrü gözləməyə məcbur deyillər. Artıq onlar əmək bazarının təsiri altında məsələlər tənzimlənir, amma dövlətlə əlaqədar məsələlərdə yeganə əmək haqqı artımı hərbiçilərin əmək haqqının artımı idi. Aydındır. Çox təşəkkür edirik. Minnətdarıq studiyamıza gəldiyiniz üçün və sizinlə sağollaşırıq. Sağ olun. Hörmətli tamaşaçılar, İqtisadi Zona davam edir. İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti Azərbaycanda geniş miqyaslı özəlləşdirmə prosesinə 1996-cı ildən başlanılıb. Layihə dövlət əmlakının özəlləşdirilməsi haqqında qanun və dövlət proqramı əsasında həyata keçirilir. Məqsəd özəl investisiyalar hesabına dövlət müəssisələrinin dirçəldilməsidir. Əmlak Məsələləri Dövlət Xidmətinin şöbə müdiri İlqar Nəbiyevin sözlərinə görə əsas iş prinsipi iqtisadi artıma xidmət edən təşəbbüs və layihələrin reallaşdırılmasıdır. Ən vacib məsələ özəlləşdirilən müəssisələrdə və ümumiyyətlə iqtisadiyyatda iş yerlərinin açılması, məşğulluğun təmin edilməsi hədəfləri nəzərdə tutulur. Təbii ki, özəlləşdirmə əsas hədəf aparıcı deməli subyekt kimi investorlar çıxışıdır və investorlar da özəlləşdirilən müəssisələrə qoyduqları vəsaitlərin müqabilində gəlir əldə etmək hədəfləyirlər. Amma eyni zamanda dövlət qurumu kimi biz həmin investorların maraqları ilə ölkə iqtisadiyyatının maraqlarının uzlaşması ilə bağlı tədbirlər həyata keçirdirik. Ötən müddətdə xidmət, iaşə, ticarət və digər sahələrə aid
50 mindən artıq kiçik müəssisə və obyekt özəl mülkiyyətə keçib. Orta və iri dövlət müəssisələrinin bazasında 1600-ə yaxın açıq səhmdar cəmiyyəti yaradılıb. Onların 90%-dən çoxu özəlləşdirilib. Əmlak məsələləri dövlət xidməti hazırda daha 2 iri müəssisənin özəlləşdirilməsinə başlayıb. Onlardan biri uşaq bezi və salfet kağızı istehsalı üzrə əmlak kompleksidir. İtaliya və Almaniyaya məxsus avadanlıqların quraşdırıldığı müəssisədə 3 istiqamət üzrə istehsal gedir. Bunlardan biri uşaq bezidir ki, hansı ki burada illik 150 milyon istehsal gücümüz var. Amma hal-hazırda bir növbəli çalışırıq. Xarici bazara çıxışımız var Özbəkistana. Hal-hazırda mütəmadi olaraq məhsulu ixrac edirik. Amma Rusiya, Belarusiya, Polşa, Latviyada məhsulları ixrac eləmişik. Digər müəssisə isə mərmər qranit istehsalı üzrə ixtisaslaşıb. Hər iki müəssisədə özəlləşdirmə komissiyaları yaradılıb, inventarlaşdırma işləri aparılıb. Müstəqil qiymətləndirici şirkətin iştirakı ilə nizamnamə kapitalı müəyyən olunub. Müəssisələr investisiya müsabiqəsi vasitəsilə özəlləşdiriləcək. Bu barədə elan 30 gün öncədən Dövlət Xidmətinin rəsmi saytında və özəlləşdirmə portalında yerləşdiriləcək. Dövlət Xidməti sahibkarları özəlləşdirmədə aktiv iştirak etməyə dəvət edir. İnvestisiya müsabiqələrində investorlar qarşısında müəssisənin inkişafı, özəlləşdirən müəssisəyə, onun fəaliyyət sferasına zərur olan investisiyaların cəlb olunması ilə yanaşı, həm də o müəssisələrdə ekoloji, iqtisadi, maliyyə və digər sosial şərtlərin qoyulması ilə investorların arasında müəyyən tenderlər, müsabiqələr keçirilir. Qalib olan investorlar tərəfindən həmin şərtlər yerinə yetirilməlidir və yalnız bu şərtlər yerinə yetirildikdən sonra həmin müəssisələr üzərində mülkiyyət hüququ həmin investorlara keçir. Təqribi hesablamalara görə dövlət əmlakının özəlləşdirilməsi nəticəsində sahibkarlıq sektorunda 320 mindən artıq iş yeri yaradılıb. 250 mindən çox insan səhm sahibi olub. Özəlləşdirmədə Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Fransa, İsveçrə və digər ölkələrin investorları da iştirak edib. Özəlləşdirmədən dövlət büdcəsinə 1,4 milyard manat vəsait daxil olub. Bu müəssisələrə 1,1 milyard manata yaxın investisiyalar yatırılıb. Ülvə Sabirqızı, Ramin İsmayılov, Vəfa Şəhlayı, İqtisadi Zona. Bu həftəlik bu qədər hörmətli tamaşaçılar. Siz Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Sağ olun, yenidən görüşmək ümidi ilə.